Bugün çərşənbədir. Novruzun ayrılması hissəsi olan paxlava hazırladım. 700 qram unun üzərinə 150 qram çərək yağı, 200 qram xamanı, 3 ədəd yumurta sarısın, 1 paçka vanilin, həll olmuş mayanı, halallıq üçün də biraz duzu əlavə edib xəmiri yoğururam. Xəmiri dincəlmək üçün bir kənarda gözlədirik. Bu arada paxlavanın şərbətini hazırlayırıq. Şərbət üçün bizə lazım olacaq balaca bir qazançaya 2 stəkan şəkər, 1 stəkan su əlavə edib qarışdırıb ocağa qoyuruq. Paxlavanın üzəri xarlanmaması üçün limon duzu əlavə edib ocaqdan götürürük. İşim asan olsun deyə axşamdan 400 qram çəkilmiş qoz ləpəsinin üzərinə 300 qram şəkər əlavə edib qarışdırmışdım. İndi isə 1 çay qaşığı hil əlavə edib qarışdırıb bir kənara qoyuram. Dəzgahə un səpib xəmiri 2 hissəyə ayırıram. 2 ədədi böyük olmaqla 12 kündə hazırlayıram. İkisi böyük olan kündənin biri alt, biri də üst üçün nəzərdə tutmuşam. Mən kündələri bir-bir açıb yayıb bir kənara yığıram. Bu mənim üçün həm asan, həm də yorucu olmur. Bişirəcəyim soba listin əvvəlcədən yaxşıca yağlayıram. Yaxşı yağlamaq lazımdır ki, xəmir listə yapışsın. Böyük olan kündəni yayıb birin alt hissəyə sərirəm. Ardınca balaca olan kündəni üzərinə sərib içlikdən səpirəm. Bu qayda ilə axıra kimi davam edirəm. Sonda böyük olan ikinci kündən isə üzərinə sərib kənarların səliqəyə salıram. Səliqəli olması üçün kənarların bir balaca kəsirəm. Paxlavanı əyri kəsməmək üçün xəttkeşlə izlər qoyuram. Paxlavanı üzəri üçün 1 ədəd yumurtaya 1 yumurta sarısı, 1 xörək qaşığı dur yağ əlavə edib qarışdırıb üzərinə çəkirəm. Siz bu reseptlə hazırlasanız inanıram ki, çox bəyənəcəksiniz. Mən illərdir bu resepti hazırlayıram. Yeyən hər kəs çox bəyənir. Ətri, dadı, hər şey yerində olur. Üzərinə qovrulmuş fındıq düzürəm. Siz istəsəniz qoz ləpəsi də düzə bilərsiniz. 150 dərəcəli isidilmiş sobada üzəri xəfif qızarana kimi gözləyirəm. Paxlavanı sobadan çıxardıb əvvəlcədən əritdiyim 1 stəkan kərə yağın üzərinə əlavə edirəm. Daha sonra yenidən paxlavanı sobaya qoyub üzəri qəşəng qızarana kimi bişirirəm. İsti paxlavaya soyuq şərbəti əlavə edib paxlava şərbəti canına çəkməyin gözləyirəm. Bu günlük bu qədər. Çərşənbəniz mübarək. Videonu bəyəndinizsə like etməyi, yeni videolar üçün kanalıma abunə olmağı unutmayın. Hələlik.